Xorvatiyada keçirilən güləş üzrə Avropa Çempionatının son günündə pəhləvanlarımız daha 3 mükafat əldə ediblər. Yunan-Roma güləşçilərimizdən Həsrət Cəfərov 67, Ülvi Qənizadə isə 72 kilogram çəkidə qızıl medal qazanıb. 62 kilogramla mübarizə aparan Nihat Məmmədli isə Avropa üçüncüsü olub. Qeyd edək ki, daha əvvəl Yunan-Roma güləşçilərimizdən Eldəniz Əzizli, Talih Məmmədov və Sabah Şəriyyəti Zagrebdəki yarışın yalnız final görüşündə uduzaraq gümüş medala yiyələniblər. Bununla da ikisi qızıl, üçü gümüş və biri bürünc olmaqla ümumən 6 medal qazanan yığmamız komanda hesabında ikinci, Türkiyə millisi isə birinci yerin sahibi olub. Mükafatlandırma mərasimindən sonra hər iki ölkənin idmançıları və məşqçiləri kollektiv şəkil çəkdirərək ölkələrimiz arasında dostluq və qardaşlıq əlaqələrinin yüksək səviyyədə olduğunu bir daha nümayiş etdiriblər. Xatırladaq ki, eyni addımı QT çempionu olan sərbəst güləş üzrə yığmamız və ikinci yeri tutan Türkiyə təmsilçiləri də atmışdı. Əlavə edək ki, komandalarımızın Avropa çempionatındakı parlaq çıxışı ilə bağlı Twitterda paylaşım edən Federasiya prezidenti Mikhail Cabbarov idmançılarımızın bu qələbəni Ali Baş Komandana və hərbçilərimizə həsr etdiyini bildirib.